bizə bir mesaj daxil olmuşdu. Bildirilirdi ki, həmin ərazidə məşhur Duz gölü var. O ərazidə yaşayan sakinlərin kanalizasiya suyu da axıdılır o Duz gölünə. O duzunda daha sonra satışa çıxması ilə bağlı məlumatlar verilirdi. Belə iddialar önə sürülürdü. Və təbii ki, biz də bu məsələyə biganə qala bilməzdik. Ona görə də məhdaşlarımız məsələni ətraflı şəkildə araşdırmaq qərarına gəldi. Kanalizasiyada bütün çirik kapsular hamısı yaxınlıqdakı Duz gölünə axıdılır. Bir tərəfdə Binəqədi kəndidir, bir tərəfdə isə Mehtabad Novxanı yolundakı məşhur Duz gölüdür. Burada fərdi həyat evlərində yaşayan vətəndaşlar iddia edir ki, buradakı bütün kanalizasiya suları, bütün çirkab sular bu Duzlu gölə axıdılır. Burada yaşayan əhali öz şəxsi vəsaiti hesabına kustar üsulundan deyə də belə kanalizasiyanı çəkib. Məcburiyyətdən biz də nə etməliyik ki? Azərbaycan xalqı, əhali buradan istifadə eləyir, Duz gölündən, Duzundan istifadə eləyir. Mən də istəmirəm ki, o çirkab sularının nəticəsində baxın. Kanalizasiya oradan axır deyə bura, gedir Duz gölündən. Birbaşa Duz gölünə axır, yoxsa? Bəli, bəli, oradan yol var, məsələn göstərdim, dedim, Duz gölünə gedir. Bax, oradan Duz gölünə gedir. Bulanır, çirklənir, biz ondan istifadə edirik, qəbul edirik. Yəni ki, buradakı bütün evlər var, ha? Bəli, bəli. Bunların kanalizasiyası hamısı buraxır? Bəli, hamı öz vəsaitinə, maliyyəsinə, vəsaitinə çəkdirib. Masazır gölü ümumiyyətlə unikal bir göldür. Unikal təbii abidədir. Və bu gölün bugün bu vəziyyətdə olması çox acınacaqlı bir haldır. Çünki o göl həmişə bütün Azərbaycan üçün əsas duz mənbəyi olub, ərzaq mənbəyi olub. Amma çox təəssüf olunası bir şeydir ki, bu cürə gölə çirkab suları tökülür. Mövcud problemdən aidiyyatı qurumlar da xəbərdardırlar. Binəqədi qəsəbə bələdiyyəsinin sədr müavini Rəşad İsayev deyir ki, ərazidə mərkəzləşmiş kanalizasiya xətti olmadığı üçün bütün çirkab sular Duz gölünə axıdılır. Vətəndaşlar tərəfindən körtəbə çəkilmiş bir kanalizasiya xəttidir. Təbii ki, orada hansı bir proqram layihə şəklində seçiləcəksə, o bütün vətəndaş tərəfindən seçilmiş kanalizasiya xəttləri ləğv olunacaq. Dəfələrlə tərəfimizdən Azərsu kanalına müraciət olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı isə deyir ki, Binəqədi qəsəbəsinin böyük bir hissəsində mərkəzləşmiş tullantı suyu infrastrukturu yaradılmayıb. Fərdi xətlər çəkən vətəndaşlar isə çirkab suları yaxınlıqdakı su tutarlara, göllərə, dərələrə axıdır. Bunun qarşısının alınması üçün layihə hazırlanıb. Həmin ərazidə əsas daşıyıcı kollektor da qurulmayıb, amma Azərsu Səhmdar Cəmiyyətinin hazırlanmış baş planında Binəqədi qəsəbəsinin tullantı sularının idarə edilməsi üçün paylayıcı şəbəkənin əsas kollektorun tikintisi və ərazidən kənarlaşdırılması idarə edilməsi nəzərdə tutulur və bu da dövlət investisiyaları hesabına həyata keçirilməsi planlaşdırılır. Ekspertlər isə həyəcan təbili çalır və mümkün qədər tez gölə tökülən çirkab suların qarşısının alınmalı olduğunu deyirlər. Əks halda çox ciddi fəsadlar ola bilər. Məsələn, əgər bunu ən sürətlə etsək, yaxın bir həftə ərzində mümkündür, bunu bir həftə ərzində eləmək lazımdır. Burada istehsal olunan duzun tərkibində çoxlu bakteriyalar, çoxlu çirkablar ola bilər ki, bu insanların sağlamlığına çox ciddi zərər ola bilər. İkinci bir tərəfdən, Masazır gölü o qədər geniş, hər tərəfli ekosistem xidmətləri təklif edir ki, bu xidmətlərdən hökmən yararlanmaq lazımdır. Qeyd edək ki, gölün duz ehtiyatının 1 milyon 735 min ton olduğu bildirilir. Ölkədəki zavod isə ildə təxminən 50 min ton duz istehsal edir.